Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağım siyasi şərhçi, təhlükəsizlik məsələləri üzrə ekspert Ərəstun Orucludur. Ərəstun bəy, xoş gəlmisiniz. Xoş gəldik. Ərəstun bəylə, biz bugün gündəmdə olan bir çox məsələlər barəsində müzakirə açacaq, bütün bu mövzuları müzakirə edəcək və ən əsası bugün gündəmdə olan ən əsas mövzulardan biri Azərbaycan Prezidenti İlham Əliyev Dövlət Təhlükəsizlik Xidmətinin və Xarici Kəşfiyyat Xidmətinin yaradılması haqqında fərman imzalayıb. Hər iki qurum Azərbaycan Respublikası Milli Təhlükəsizlik Nazirliyinin əsasında yaradılır. Sənəddə Dövlət Təhlükəsizlik və Xarici Kəşfiyyat Xidmətlərinə tapşırılır ki, əsasnamələrinin layihələrini, strukturları və işçilərinin say tərkibi barədə təkliflərini bir ay müddətində Azərbaycan Prezidentinə təqdim etsinlər. Nazirlər Kabinetinin isə 2015-ci il və 2016-cı il üçün dövlət büdcələrində Milli Təhlükəsizlik Nazirliyi üçün nəzərdə tutulmuş vəsait çərçivəsində dövlət təhlükəsizlik və xarici kəşfiyyat xidmətlərinin həmin illərdə fəaliyyətinin maliyyələşməsi, hər iki qurumun fəaliyyətinin təşkili üçün maddi texniki təminat yaradılması və bu fərmandan irəli gələn digər məsələləri həll etmək tapşırılıb. Prezident İlham Əliyevin dekabrın 14-də imzaladığı sərəncamlara əsasən Mədət Quliyev Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Orxan Sultanov isə Xarici Kəşfiyyat Xidmətinin rəisi vəzifələrinə təyin ediliblər. Elə Ərəstun bəydən ilk olaraq bunu soruşacağım. Belə çıxır ki, Milli Təhlükəsizlik Nazirliyi ləğv edildi və əvəzində iki qurum yaradıldı. Belədirmi? Bəli. Və mənimlə gəlir ki, bu əslində rasional bir addımdır. Demək, əvvəla ona görə ki, 11 illik demək fəaliyyətindən sonra Milli Təhlükəsizlik Nazirliyinin, yəni Eldar Mahmudov, Akif Çovdarov bandasının bu nazirliyi nəzarətə götürdüyü həmin o illər ərzində nazirlikdə o qədər proseslər baş veribdir ki, ştatın süni şəkildə şişirdilməsi, tamamilə lazımsız qurumların yaradılması, yalnız rüşvət, korrupsiya marağı naminə, güclü bir struktur yaratmaq naminə, son nəticədə göründü ki, onların siyasi maraqları da olubdur. Düzdür, hakimiyyət bunu etiraf eləmir və eləməyəcəkdir. Amma görünən dağa nə bələdçi. Bunu, bütün bu orqanın təmizlənməsi, onun, deyək ki, orada ixtisarların aparılması və s. Yəni, ən optimal yolu məhz bu idi. Yəni, hüquqi baxımdan ləğv olunmuş nazirliyin əməkdaşları işdən azad olunmuş sayılır. Aha. Və onun bazası, hüquqi baxımdan bu belədir. Və onun bazasında yaradılan yeni qurumlar, yəni faktiki olaraq parçalandı iki hissiyə. Deyək ki, təhlükəsizlik xidməti, yəni bu daha çox əks kəşfiyyat, antiterror, transmilli cinayətkarlığa qarşı mübarizə, nə bilim, kiber cinayətkarlığa qarşı mübarizə bu sahələrə əhatə eləyəcək. Yəni, ölkənin daxili təhlükəsizliyini təmin eləməklə məşğul olacaqdır. Məsələn, deyək ki, bunun analoqı kimi Rusiyadakı Federal Təhlükəsizlik Xidmətini göstərmək olar və yaxud ABŞ-dakı Federal Təhqiqatlar Bürosunu göstərmək olar və yaxud Böyük Britaniyanın MI5 xidmətini, əks kəşfiyyatı göstərmək olar. Orada MI5 əks kəşfiyyatdır, MI6 xarici kəşfiyyatdır. Yəni, bunlar ayrı-ayrı qurumlardır. Bu dünyada artıq mövcud olan normal praktikadır. Kəşfiyyat və əks kəşfiyyat bir-birindən ayrıdır. Siz dünyada misallar gətirirsiniz, amma bunu daha çox Sovetlə müqayisə edirlər. Çünki Dövlət Təhlükəsizlik Komitəsi və Dövlət Təhlükəsizlik Xidməti, DTK və DTX. Yəni, bunu onunla, ona daha çox bənzədirlər. Razılaşırsınız mı bu? Mənlə gəl ki, bu yalnız bir söz oyunudur da. Yəni, onun dəxili nədir? Milli Təhlükəsizlik Xidməti ola bilərdi və yaxud da ki, Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti ola bilərdi. O, belə bir paralel aparırlar. Bilirsiniz, vaxtı ilə DTK-nı, KGB-ni ingilis dilində KGB deyirdilər. Halbuki, bunun, deyək ki, ingilisiyə tərcüməsində bunun adı belə idi. Committee for State Security. Yəni, alınırdı CSS, bu da gedirdi nazist SS-inə çıxırdı. Ona görə məcbur olmuşlar, KGB adlandırırdılar. İndi ədalət naminə deyim ki, ən azı 30-cu illərdən sonra KGB SS deyil idi. Yeri gəlmişkən, həmin Almaniyanın təcrübəsində baxsaq, nazist Almaniyasının təcrübəsində. Orada da bu xidmətlər müxtəlif olmuşdu. Məsələn, deyək ki, Walter Schellenberg-in rəhbərliyi pis analogiyadır, mən paralel aparmaq istəmirəm, sadəcə nümunə olaraq deyirəm. Walter Schellenberg-in rəhbərliyi elədiyi xarici kəşfiyyat xidməti var idi. Ondan sonra Admiral Canaris-in rəhbərliyi elədiyi hərbi kəşfiyyat var idi və Müllerin rəhbərliyi elədiyi Gestapo var idi ki, bu daxili siyasi polis funksiyasını yerinə yetirirdi. Həm əks kəşfiyyat, həm rejimə qarşı layal olmayanlar və s.
Yəni, siyasi qurum idi daha çox. Amma SSR-də bu ömrü boyu belə olmuşdu. Amma müasir dövlətlərə baxsa, olan hər birində ayrı-ayrıdır və burada başqa bir incə bir mətləb də var. Birincisi, bu güclü bir strukturun, təhlükəsli strukturun yaranmasının qarşısını alır. Hansı ki, hüquqi nəzarət olmayan, hüquqi mexanizmlər olmayan, institusional idarəçilik olmayan Azərbaycan tipli avtoritar dövlətdə bu son nəticədə hakimiyyətin özünə qarşı təhlükəyə çevrilir. Necə ki, çevrilmişdir. Aha. İkincisi, nazirlik bir statusdur. Nazir siyasi fiqurdur. İdarə, qurum, xidmət, bunlar artıq bir qədər aşağı səviyyədir. Necə təhlükəyə çevrilmişdir? Yəni, faktiki olaraq bütün dövləti nəzarətə götürmüşdülər. Nazirlikləri, hər bir şeyi. Mən keçən dəfə burada danışdım, mediada bu barədə demişəm. Amma niyə hər şey birdən-birə baş verdi, Ərəstun Bey? Mən sözdə, prezidentin Rusiyadan, Rusiya prezidentinin görüşündən sonra baş verdi. Bunu əlaqələndirirlər Bəli. Açığı. Bilirsiniz, bu günəcən bu nazirliyin keçmiş rəhbərləri haqqında o qədər ziddiyyətli demək, fikirlər, məlumatlar var ki, biri deyir ki, bunlar İsraillə işləyirdilər, biri deyir ki, bunlar Rusiya işləyirdilər, biri deyir İrana işləyirdilər. Bunlar özlərini işləyirdilər. Bunlar böyümüşdülər, bunlar şişmişdilər və bunlar artıq istəyirdilər siyasi hakimiyyəti ələ götürsünlər. İstər kölgə fiquru qalaraq. Hakimiyyəti devirmək istəyirdilər. Devirmək də deməzdim. Yəni, onu nəzarətə götürmək, tam nəzarətə götürmək. Nəyə nail olacaqdılar onda? Situasiyanın sahibi olacaqlar, söz sahibi olacaqlar. Yəni, bunlar bu boyda ölkədən vəsaitlərin çıxarılmasına nəzarət ediblər. Bu qədər sərvətə nail olublar. Bunlar hamısı ABX-dən gəlmə adamlar idi, bunlar üçün pul prioritet idi. Yəni, öz məqsədləri üçün istifadə etmək. Şübhəsiz. Yəni, sözüm ondadır ki, bax, o təhlükənin də qarşısı alınır bu yolla. Yəni, kəşfiyyat və əks kəşfiyyat artıq burada funksiyaların bölünməsi gedir. Və bir daha deyirəm ki, bu daha optimal yoldur. Və nəhayət, burada başqa bir incə məqam da var. Sırf peşə fəaliyyəti baxımından. Bu, çox müxtəlif sahələrdir. Yəni, baxmayaraq ki, hər ikisi dövlətin təhlükəsizliyinə xidmət göstərir. Kəşfiyyat deyək ki, ölkənin xaricində bu işi görür. Yəni, ölkə qarşı ola biləcək təhdidləri həmin ölkələrin içində, daxilində zərərsizləşdirir və yaxud o barədə informasiya əldə edir. Belə çıxır ki, indi səfirliklər kimi hər ölkədə bizim kəşfiyyat idarələrimizdə olacaq. Ya, o olub həmişə. Təmsilçilər olubdur. Bu, normal praktikadır. Səfirlikdə mi olub, ya hansısa bir qurumun tərkibində mi olubdur, legal statusda olub, qeyri-legal statusda olubdur. Orada artıq müxtəlif variantlar mövcuddur. Sadəcə olaraq, həmin o kəşfiyyat baş idarəsi ki, var idi MTN-in, onu artıq ayrıca bir xidmət kimi ayırdılar. Sual doğru məsələlərdən biri, ora rəhbər təyin olunan adamın ad familiyasıdır, Orxan Sultanov. Yəqin ki, bugün Google-da ən çox axtarılan adlardan biri odur. Tapılmayacaq. Heç nə tapılmır, heç bir məlumat yoxdur. Və bunu da sosial şəbəkələrdə yazırlar ki, kimdir, nəçidir, heç bir məlumat yoxdur. Məlumatım çox azdır. Yəni, bilirəm ki, Azərbaycanın Böyük Britaniyadakı səfirliyinin birinci katibi olubdur. Haqqında düzünü deyim ki, belə negativ bir şey eşitməmişəm. Düşüncə, yanaşma tərzinə görə, eşitdiyimə görə, məndə olan məlumata görə hətta çox modern düşüncəli bir insandır. Hər halda işləsin də. Ümid eləyək ki, öz işinin... Mən hesab edirəm ki, dövlətin təhlükəsizliyi məsələsinə gəlincə, milli təhlükəsizlik məsələsinə gəlincə, xüsusilə indiki həssas bir dönəmdə, ümumiyyətlə, mən hesab edirəm ki, Eldar Mahmudovun dəstəsinə, bandasına qarşı atılan addımların da bu dərəcədə kobudluğu milli təhlükəsizliyə çox ciddi xələl gətirdi, zərbə vurdu. Həssas dönəm, bir çoxları bu deyirlər, bunu deyirlər bəzi ekspertlər, bunu səsləndirirlər. Həssas dönəm deyəndə nəyə nəzərdə tutursunuz? Xaricdən Azərbaycana baxışları mı nəzərdə tutursunuz? Yəni, haradansa hücum mu gözlənilir, yoxsa daxildə baş verən bu prosesləri nəzərdə tutursunuz? Bilirsiniz, indi bizdə hamı geopolitikanı sevir. Baxırsınız ki, məsələn, birdən insanlar geosiyasət haqqında elə fikirlər söylüyür ki, biraz adam belə özünü narahat hiss edir. Çünki müasir dünyamızda geopolitik deyilə biləcək bir, təxminən mən bir 5-6 adam tanıyıram. O da bilirsiniz kimlər, məsələn, Kissinger kimi, Brzezinski kimi, yəni bu kalibrdən gedir söhbət. Amma hər kəs özünə... Amma yəni, siyasiyyətdən az danışırlar da hamı özünü... Yox, danışırlar. Mən hesab edirəm ki, burada bir qəbahət yoxdur.
Ona görə çalışırsam bu geopolitika sözünü biraz az işlədim. Amma bu gün dünyanın qlobal miqyasda konsepti dəyişir. Və bu konseptin dəyişməsi Paris konfransı idi. Deyək ki, bu sırf belə ekologiya ilə əlaqələndirildi. Amma orada nələr oldu? Məsələn, deyək ki, məlum ekologiya ilə bağlı Kyoto protokolu. Hansı ki, ABŞ imtina edirdi onu imzalamaqdan. Uzun illər. Amma indi ABŞ önə getdi. Önə çıxdı bu prosesdə. Yəni, birbaşa ABŞ prezidenti Barack Obama da Twitterdə yazdı ki, ABŞ-ın liderliyi altında. Siz təsəvvür etsiniz, məsələn, Greenpeace bunu necə ekologiya təşkilatı, necə alqışladı. Burada söhbət təkcə ekologiyadan getmir. Burada söhbət dünyanın modernləşməsindən gedir. Buna başqa bir söz də deyə bilərik. Dünyanın qloballaşmasından gedir söhbət. Başqa cürdə dünyanın xəritəsinə yeni cızılması adlandırılır. Xəritə artıq yoxdur. Mən deyərdim, sərhədlərin silinməsindən gedir söhbət. Qloballaşma bu deməkdir. Və indiki... Amma bütün ölkələr buna hazırdır mı? Söhbət burada hətta ölkələrdən də getmir. Burada ən maraqlı nüans ondan ibarətdir ki, dünyada bunu dəstəkləyən və buna qarşı olan cərəyanlar mövcuddur. Və bu cərəyanlar transmillidir. Onlar hansısa dövlətdə deyil. Yəni, burada böyük iqtisadi maraqlar var. Yəni, məsələn, gördünüzsə, orada bir anlaşma əldə olundu ki, demək ki, sənaye baxımından geri qalmış dövlətlərə ildə böyük həcmdə vəsaitlər ayrılacaq. Yardım. Yardım. Rəqəm yadınızdadır mı? Yox. 200 milyard dollar. Çox ciddi rəqəmdir. 200 milyard dollar. Və orada başqa bir nüans da oldu. Neft-qaz enerjisinin tarixə göndərilməsi. Deməli, qarşıda bizi çox ciddi bir modern sənayeləşmə prosesi gözləyir. Və sənayeləşməni demirdim, neftin undulmasını nəzərdə tuturdu. Neft qurtardı. Yəni, nefti biz bir il qabaq dedik biz bunu. Bəli. Bəlli bir konferansda dedik ki, neft erası bitdi və orada hətta bizə gülənlər oldu, nə bilim, şəxsən mən çıxış edəndə gülənlər oldu, ələ salanlar sonunda oldu. Sonda prezident özü də dedi bunu. Yölə, siz təsadüfdən həmin axşam BP-nin prezidentin açıqlaması yayıldı ki, yaxın 3 ildə neftin qiyməti dəyişməyəcək. Amma biz bugün görürük ki, neft gedir. Bəli, bəli. Neft gedir və neft 30 dollara da düşəcək, ola bilsin, ondan da aşağı düşəcək. Ekspertlərin fikirlərinə görə 20 dollara qədər düşə bilər. Yəni, neft artıq enerji mənbəyi kimi keçir arxa plana tədricən və qarşıdan gələn 10-15 ildə bu mütləq baş verəcəkdir. Biz ki, qlobal planlar 1 ilə 2 ilə nəzərdə tutulmur. Hidrogen enerjisi gəlir, termonivə enerjisi. Hansı ki, alternativ enerji. Alternativ enerji, bundan başqa çox səmərəli enerji və təhlükəsiz enerjidir. Məsələn, atom elektrik stansiyalarla müqayisədə bu çox təhlükəsiz enerji növüdür. Artıq o sınaqdan keçirilir, o reaktorlar və s. Yəni, bu dünyanın mənzərəsini tamamilə dəyişir. Və bizim gördüyümüz bu fəsadlar ki, var, məsəl üçün, bu konferans ərəfəsində Parisdə baş verən terror aktı. Bu, həmin o antiqlobalistlərin reaksiyası idi. Bəli. Təəccüblü gəldi sizə. Mən başqa şey düşünürdüm. Niyə məhz Parisdə? Onu hamı düşünürdü, niyə məhz Parisdə. Amma gözlənilirdi ki, bu Avropa ölkələrinin hansısa birində belə bir terror təhlükəsi olacaq bu Suriya olaylarından bağlı. Ya, Suriya olaylarıyla bağlı götürdükdə Fransa yəni, bu olaylarda ən fəal iştirak edən dövlət deyil. Rahatsız mənlə. Bəli. Böyük Britaniya ondan daha fəal iştirak edir. Amerika Birləşmiş Ştatları daha fəal iştirak edir. Almanya ki, daha çox fəal. Almanya daha fəal iştirak edir. Maliyyələşdirmə məsələlərində daha böyük yük Almaniyanın üzərinə çıxır. Niyə məhz Paris? Bu həmin konferansa reaksiya idi. Burdan artıq çox sadə bir qənaətə gəlmək olar ki, əvvəlki Əl-Qaidənin funksiyasını bugün IŞİD yerinə yetirir. Bax, burdan da sualın cavabı gəlir ki, IŞİD-i kim yaratdı, IŞİD-in arxasında kim durur və s. Bu şərti olaraq demək olar ki, antiqlobalistlərin bir revanşıdır. Və bu revanşın məqsədi nədir? Qloballaşma üçün çox vacib şərtlərdən biri sivilizasiyaların qovuşmasıdır, inteqrasiyasıdır. Və o tez-tez bizim mənim tələbə dostlarım, politologiya oxuyan tələbə dostlarım o kitaba istinad edir, Huntingtonun məlum kitabına. Yaxşı kitabdır, sözüm yoxdur. Amma orada deyək ki, konturlar görünür biraz və daha çox münaqişə modeli göstərilir. Amma bugün inteqrasiya modeli vacibdir və inteqrasiya modeli baxımından indi biz gələk Azərbaycana. Azərbaycan çox unikal bir ölkədir. Çox uzağa getmişdik zaten, buyurun. Yox,
Oradan baxmalıyıq. Amma oradan başlamaq lazım idi. Oradan baxmalıyıq. Oradan baxmasaq biz yanlış görəcəyik. Biz başlasaq ki, Azərbaycanda iqtidar bu, müxalifət bu, bu 25 ilin son nağıllarının davamı olacaqdır. İndi məsələ böyükdür. Məsələ belədir ki, bugün həmin o sivilizasiyaların qovuşması üçün model lazımdır. Deyək ki, əvvəllər bu model Türkiyə ola bilərdi. Amma AKP dönəmi bir qədər Türkiyənin o statusunu dəyişdi, o simasını dəyişdi. İndi sizin sözünüzdən belə çıxır ki, o model Azərbaycandır? Əlbəttə, o modellərdən biri Azərbaycandır. Azərbaycan, diqqət yetirin, tarixə baxaq və ya bugünkü coğrafi mövqeyinə baxaq. Bugün Azərbaycan çox önəmli kommunikasiyaların kəsişməsindədir. Cənub-şimal dəhlizi və şərq-qərb dəhlizi. Bəli, bəli. Və bilirsiniz, artıq Çindən ilk qatarlar gəldi Avropaya doğru, Azərbaycandan keçdi. Prezident son səfərini də Çinə edir. Azərbaycanın qonşu dövlətlərinə baxın. Azərbaycandakı qonşu dövlətlər şimaldan, Ermənistan, şimal-qərbdən, Ermənistan, Gürcistan, Rusiya, Xristiyan dövlətləridir. Azərbaycan özü, deyək ki, əsasən müsəlman mədəniyyətinin daşıyıcısı olan əhalidən ibarət dövlətdir. Yəni, müsəlman dövləti bir qədər düzgün deyil bu baxımdan. Amma deyək ki, cənubunda Azərbaycanın şəriət idarəçiliyi olan İran mövcuddur. İslam dövləti. İslam dövləti. Türkiyə artıq o da İslam dövlətinə yaxınlaşmağa doğru gedir. Digər tərəfdən Xəzərin o tayına baxsaq. Amma qloballıqdan, sivilizasiyalardan danışırıq Ərəstun bəy. Türkiyədən Azərbaycanı müqayisə etdikdə demokratiya göstəricisi və digər göstəricilərə görə Türkiyə Azərbaycandan çox öndə deyilmi? Müqayisə olunmaz dərəcə öndədir. Amma siz mənə deyə bilərsinizmi ki, Azərbaycanda bu demokratiləşmə prosesləri getməyəcəkdir. Söhbət böyük bir konseptdən gedirsə, burada heç kim ona müqavimət göstərə bilməyəcək, siz əmin eləyirəm. Gedəcək o proses. Demokratiya Azərbaycanda. Mütləq gedəcək. Bir qədər ağırlı gedəcəkdir, ola bilsin. Bir qədər ləng gedəcəkdir, amma gedəcəkdir. Neft qurtardı, bilirsiniz. Mərhum... mərhum neft erası qurtardı, daha doğrusu. Bəli. Mərhum neftin yeri gəlmişin perspektivləri hələ irəlidədir. Neftdən kimya sənayesi vasitəsilə azı 5000 adda müxtəlif məhsullar almaq mümkündür. Və bir gün bəşəriyyət dönüb bu illərə baxıb, bizi barbar kimi xatırlayacaq. Ki, bunlar nefti, neft kimi bir zəngin məhsulu nə qədər səmərəsi istifadə edirlər, yandırıblar. Bəli. Və yandırmaqla hələ bir planetə təhlükə də yaradırlar, təhdid də yaradırlar. Yəni, bu baxımdan mən düşünürəm ki, o proses gedəcəkdir və artıq bunun qarşısını heç kim ala bilməz. Neft bitdi, neft erası, 6 milyard büdcədə azalma var. Büdcə 50 dollardan hesablanıb, neft bugün artıq 37 dollar yarımdır. Deməli, artıq 2 milyard yarım da çıxın burada növbəti il üçün. Bu şəraitdə məcbursunuz. Mərhum səfir var idi, Almaniyanın Azərbaycandakı səfiri. Klaus Kreblich. Klaus Kreblich Deutsche Telekom'u təmsil edirdi. O diplomatik təcrübəyə malik adam deyildi. Deutsche Telekom müəyyən bir layihə əldə eləmək istəyirdi Azərbaycanda və onu deyək ki, ona lobbiçilik eləyib, onu bura səfir postuna göndərmişdi. Çox təəssüf ki, bir sıra hallarda qərb ölkələrinin maraqlarını təmsil edən səfirliklər, sonunda məlum olur ki, səfirlər, diplomatlar adi bir kampaniyanı təmsil edir, belə şeylər də olur. Və onun bir məşhur sözü var idi, konfransların birində dediyi, siz neyiniriz demokratiyanız, sizin neftiniz var. İndi neft qurtardı, bizə demokratiya lazımdır. Onu amma demokratiya, bizə daim demokratiya lazım olub, Azərbaycana həmişə demokratiya lazım olub, amma demokratiyanın şartları o vaxt görünür ki, hakimiyyətdə də bir yumşalma şartları biz görürük. Görürükmü bu dəqiqə biz onu? Görmürük. Əksinə nələri görürük? Sərtləşmə. Sərtləşmə görürük. Bəli. Amma bu sərtləşmə hakimiyyətin əslində zəifliyinin göstəricisidir. Yəni biz bugün hakimiyyətdəki daxili qruplar arası mübarizəyə, daxili reveranslara, yer dəyişmələrə baxsaq, biz görərik ki, hakimiyyət həqiqətən böhran içindədir və hakimiyyət hətta təlaş içindədir. Heç də elə görünmür. Mən isə belə görürəm. Gəlin bir şeyə diqqət yetirək. Eldar Mahmudov olayı. Bəli. Cahangir Hacıyev olayı. Mən Beynəlxalq Bankın idarə etmə rəhbərini nəzərdə tuturam. Və birdən diqqət yetirirsinizmi ki, Cahangir Hacıyevin vəkili onun dilindən danışır və bacısı
danışır. Bəli. Və kimi ittiham eləyir? Maliyyə Nazirini. Sizə elə gəlmirmi ki, Azərbaycan məmurları o cəsarətin sahibi deyirlər ki, onlar həbsdə olduğu halda nələsə danışalar, kontekstdən kənar. Mən düşünürəm ki, bu artıq növbəti addımların anonslarıdır. Hər halda, mən düşünürəm ki, yaxın zamanlarda, ola bilsin, 1-2 ayda bir neçə nazir öz postunu itirəcək. Və bunlar istənilən halda... Rəstin bəy, elə məsələ də budur. Azərbaycanda hansısa bir nazir öz başına hansısa bir addım ata bilərdimi? Azərbaycanda elə bir sistem qurulub ki, bunu daim ekspertlər həmişə bunu belə bir cür izah edirlər, onu zəncirə bənzədirlər. Bir zəncir qopsa, o birisi zəncirlər də istər-istəməz özü ilə aparacaq. Həmişə belə deyirlər. İndi hansısa bir nazir işdən çıxarılır və onun üzərinə bu qədər ittihamlar irəli sürülür. Digər nazirliklərin, hansı ki vəzifə borçları olan nazirliklər də bunlara daxil. Bunlardan xəbəri yox idi mi? Lap elə götürək prezident administrasiyasının bütün bu baş verənlərdən xəbəri yox idi mi? İlham Əliyevin, prezidentin bütün bunlardan xəbəri yox idi mi? Var idi. Əlbəttə var idi. Söhbət öz başınalıqdan gedirsə, gəlin etiraf eləyək ki, məsələn, deyək ki, Kənd Təsərrüfatı Nazirliyindən Milli Təhlükəsizlik Nazirliyinin bu mənada imkanları çox müxtəlifdir. Bəli. Missiyalar da müxtəlifdir. Məsələn, konkret olaraq, Eldar Mahmudovun missiyası hakimiyyəti, siyasi hakimiyyəti qorumaqdan ibarət idi. Məhz buna görə də onun, deyək ki, o Milli Təhlükəsizlik Nazirliyi kimi dövlət üçün vacib bir qurumu, adi bir represiv aparata çevrilməsi zərurətindən, onun qalan əməllərinə göz yumulurdu. O vaxtacan ki, o əməllər hakimiyyətə təhdid yaratmırdı. Elə ki, o gəldi qırmızı xətlərin hamısını keçdi, o öz işini görmüş oldu, deyir, mavr işini gördü, mavr gedə bilər. Məsələ, deməli, o qırmızı xətdədir. Bəli, əlbəttə, qırmızı xətdədir. Və qırmızı xətti də indi çoxları keçibdir. Bilirsiniz, əgər Beynəlxalq Bankın vəsaitləri oğurlanıbsa, oğurlanıb, yəni, başqa da yoxdur. Və birdən məlum olursa ki, 6-7 milyard pul, dəqiq rəqəm bugünəcəndə açıqlanmır ki, 8 milyard deyirlər, 6 milyard deyirlər. Nə qədər vəsait, hər halda söhbət milyardlardan gedir. Və Azərbaycan dövləti nə inir? Bugün əl açıb, nə bilim, bir ucu Çindən, bir ucu ABŞ-dan, bir ucu Səudiyyə Ərəbistanından kreditə pul istəyir. Mən düşünmürəm ki, bunu bağışlayacaqlar. Və İlham Əliyev bunu bağışlamayacaq. Niyə? Çünki təhdidin hədəfi odur. Bu halda hakimiyyətin çökməsi, dövlətin çökməsi son nəticədə ən ağır zərbəni ona vuracaqdır. Və ona görə də bu insanların, bu prosesdə iştirak eləmiş məmurların, nazirlərin, rəsmilərin cəzalandırılması gedir. Və bu davam eləyəcəkdir. Nə vaxta gedir? Bəlkə hökumət tamam buraxılsın. Yox, hökuməti buraxmaq da belə asan deyil. Məsələ burasındadır ki, Azərbaycanda İdarəçilik modelinin özü, hakimiyyət, dövlət idarəçiliyi modelinin özü bütün müasir qaydalardan kənar qurulubdur. Yəni, biz konstitusiyaya baxsaq, qanunlara baxsaq, görərik ki, hakimiyyət mütləq şəkildə bir şəxsin əlində cəmlənib. Adi baş nazirin təyin olunmasına baxın. İki dəfə prezident təqdimat verə bilər, eyni şəxsi, parlament qəbul eləmirsə, onu təsdiqləmirsə, üçüncü dəfə özü birbaşa təyin eləyə bilər. Yəni, bu çox absurd bir şeydir. Yəni, bu demək ki, ölkənin baş nazirini prezident təyin eləyir. Və ona görə də Artur Rəssadənin neçə illərdə təyin eləyir və heç kim bilmir. Bəlkə deyilsə, Artur Rəssadə yoxdur artıq. Yox, var, komissiya sədridir. Hə, ola bilər. Günəşli yatağında başlayan qəzi ilə bağlı. Yəni, mən sizə əmin edirəm ki, siz çıxıb bu dəqiqə küçədə sorğu keçirsəz, insanların bir 80%-i bilmir ki, ölkənin baş naziri kimdir. Amma bu ikinci şəxsi dövlətdə. Deməli, bu kabineti buraxdıqda növbəti dəfə sual çıxır ki, baş nazir kim olmalıdır? Yenə arxivdən Artur Rəssadə gətirilir. Yoxdurmu, yəni? Bu qədər gənclər təşkilatları var, bu qədər deputat seçkilərində biz gördük, o qədər canfəşanlıq eləyən adamlar vardı. Özünə bir etibarlı, sadiq bir adam tapıb qoymaq ora çətin məsələdir. Etibarlı... Yəni, komanda yoxdurmu? Etibarlı, sadiq... Bizi burada institusional idarəçilik yoxdur, hakimiyyət bölgüsü yoxdur, hüquqi mexanizmlər işləmir. Onlar işləsəydi, nəinki etibarlı, nəinki sadiq,
Elə istənilən o baş nazir postuna kriteriyalara uyğun gələn şəxsi gətirmək olardı ki, bu ölkə üçün də yaxşı olardı, iqtisadiyyat üçün də yaxşı ola bilərdi. Amma məhz bu mexanizmlər işləmədiyindən və baş nazir faktiki olaraq prezident postuna pretendent olduğu üçün hansısa bir situasiya baş verərsə, bu və ya digər səbəbdən prezident səlahiyyətini icra eləyə bilməzsə, deməli, burada artıq o siz deyən kriteriyalara ehtiyac qalır. Etibarlı, sadiq, ambisiyasız. Bunda ən ideal Artur Rəssadət də oturub burada. Velosiped icad eləməyə nə ehtiyac var ki? Rəsul bəy, siyasi proseslərlə gündəm bu oldu. Bəzən hansısa məsələ unudulur, hansısa məsələnin üstündən tezliklə keçirilir. Jurnalistlər bəzən bunun üstündən keçirlər, amma belə görünür ki, bu MP məsələsi hərlənir, fırlanır, yeni gündəmə qayıdır. Hərlənir, fırlanır, yeni gündəmə qayıdır. Belə çıxır ki, ən çox üstündə durmalı, dayanmalı olduğumuz məsələ elə jurnalisti və belə deyək, millət olaraq, siyasi şərhçilər olaraq elə hamının üstündə durmalı olduğu məsələ daha çox budur. Buna diqqət yetirməliyik. Məncə yox. Başqa nə məsələlər var? Mən istəyərdim ki, bugün medianın, ictimaiyyətin, siyasi kəsimin marağı daha çox ölkədəki sosial-iqtisadi vəziyyətə yönəldilsin. MTM məsələsi artıq çözüldü, danışıldı. İstintaq gedir, həbsdə xeyli insan var və xeylisdə həbs olunacaq hələ, bu şübhəsizdir. Amma bu əsas hədəfdən yayındırır. Azərbaycanda əsas hədəf iqtisadi islahatlardır, ölkədə islahatlardır ümumiyyətlə. Tək ayrıca götürülmüş iqtisadi islahat mümkün deyil. Zaten dediyiniz demokratiya keçid əgər başlayırsa, birinci gərək ki, bu iqtisadi islahatlardan başlasın. Bəli, hər şey islahatdan başlamalıdır. Çünki iqtisadi islahat üçün onun həyata keçirilməsinə onun hüquqi bazası yaradılmalıdır. Onun hüquqi bazası yaradılması üçün və o hüquqi bazanın işləməsi üçün məhkəmələrin müstəqilliyi təmin olunmalıdır. Məhkəmələrin müstəqilliyi təmin olması üçün hakimiyyət bölgüsü aparılmalıdır. Bax, bu gün mənə gəlir ki, bu nöqtəyə vurmaq lazımdır. Hakimiyyət isə bunu istəmir. Hakimiyyət bunu istəmir, çünki islahat hakimiyyətə əl vermir, sərf eləmir. Çünki islahat ilkin mərhələdə istər-istəməz müəyyən sosial-iqtisadi depressiya yaradacaqdır ki, bu da hakimiyyətə təhdiddir. Ona görə həmin o MTM məsələsi, digər məsələlər gündəmdə saxlanılır. Bəlkə hakimiyyət demir, bunu daha çox deyək, monopolist məmurlar, monopolist oliqarxlar desək daha düzgün olar. Mənə elə gəlir ki, daha çox siyasi hakimiyyət maraqlıdır bu məsələdə. Rəsul bəy, bu son hadisələr, xüsusən də bu Nardaran hadisələri baş verdikdən sonra bir çox ekspertlər, belə deyək də, həyəcan dolu xəbərlər, şərhlər verməyə başladılar daha doğrusu. Misal üçün, Bakıda terror hadisəsi baş verə bilər kimi vəziyyət daha da gərginləşə bilər və bu hansısa kimlərinsə barmağı ilə və yaxud kimlərinsə marağı ilə ola bilər, dedilər. Və bundan bir həftə sonra demirlər ki, günəşli yatağında baş verən qəza oldu, düzdür. Hökumət bunun təxribat olduğunu demir. Mən də deyirəm ki, o təxribat deyildir. Amma hər halda insan etkisi oldu. Mənə elə gəlir ki, Nardaranı terrorla eyniləşdirmək düzgün deyil. Mən də mən hesab edirəm ki, Nardaran kəndinə, onun əhalisinə qarşı atılmış o addımlar düzgün deyildi. Təbii ki, əhalinin də yanlışlıqları olmuşdu. Bu şübhəsizdir. Hər bir kənddə konkret insanlara qarşı əməliyyat keçirilirsə, bütün kənd bunu özünə bir təhqir kimi, təhdid kimi qəbul eləməməlidir. Bu yanlışdır. Başqa bir yanlışlıq isə onun kəndin işığının kəsilməsi idi. Bu tam belə absurd bir şey idi. Yəni, o kəndi qaralamaq idi. Bundan sonra həmin o kəndə Azərbaycan bayrağı sancıldı kimi belə bir bayağı primitiv təbliğatın aparılması idi. Bu, Azərbaycan kəndidir, Azərbaycan torpağıdır, Azərbaycan vətəndaşlarıdır. Və öz vətəndaşlarına qarşı bu cür hörmətsizlik lazım deyildi. Olmazdı. Ona görə mən onu eyniləşdirməni qəbul eləmirəm. Terror təhlükəsi həmişə var. İstənilən dövlət üçün var. Ya Fransada bunu həyata keçirə bilirlərsə, ya ABŞ-da bunu həyata keçirə bilirlərsə, İsraildə bunu həyata keçirə bilirsə, bu terrorla ən çox mübarizə təcrübəsi olan dövlətlərdir və potensialı, mübarizə potensialı olan dövlətlərdir. Azərbaycanda bunu eləmək yalnız terrorçuların istəyinə bağlıdır. Deməli, siyasət o dərəcədə çevik qurulmalıdır ki, o terrorçuların hədəfinə gəlməyəsən, çünki terrorçular kiminsə sifarişini yerinə yetirənlərdir, öz başına deyirlər. Bax, bu məsələ mənə elə gəlir ki, bu vacib məsələdir, bu daimi nəzərdə saxlanılmalı məsələdir. Amma mən hesab edirəm ki, əsas məsələ gündəmdə, dediyim kimi, islahat məsələsi olmalıdır. Yaxın günlərdə, yaxın vaxtlarda Azərbaycan nə gözləyir? İqtisadi böhran. Əgər islahatlar olmasa? İslahatlar olmayacaq.
Və bu da olmayacaq. Yaxın zamanda olmayacaq. Deməli, Azərbaycanın demokratiya keçidi gözləmir. Amma məsələ burasında ki, iqtisadi böhranın özü təcrübə göstərir ki, tarixi təcrübədə, müasir dövlətlərin təcrübəsində məhz demokratiya təkan verən, əhalinin siyasi, ictimai fəallığına təkan verən amil olur. Təşəkkürümü bildirəm, Rəsim bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımıza cavablandırdığınız üçün studiyamızın qonağı siyasi şərhçi təhlükəsizlik məsələləri üzrə ekspert Ərəstin Oruçlu idi. Biz bugün aktual verilişində gündəmdə olan məsələlərdən danışdıq. Görüşənə dək.